Qax rayonunda qəribə hadisə yaşanıb. Gecə saatlarında iki mağazaya girən şəxs obyektə maddi ziyan vurmaqla yanaşı nisiyə dəftərini də uğrayıb. İstintaq tədbiri nəticəsində cinayəti törədən rayon sakini Tofiq Mirzəyev barəsində qanun müvafiq qaydada tədbir görülüb. Gecə saat 2 radələrində Xüsusi kəndinə getdim. Orada 2 dənə mağazım var idi. Birinin şüşəsini çındırıb içəri daxil oldum. Oradan 150 manat pulla nisiyə dəftərini götürdüm. Bu yanki mağazının şeyine çıxdım, damına, oradan içeri girdim. Orada 1800 manat pulla lisey dəftərini götürdüm. Davam edən tədbir nəticəsində Tofiq Mirzəyevin daha öncə də narkotikin qanunsuz dövriyyəsini həyata keçirdiyi üçün məhkum həyatı yaşadığı aşkara çıxıb. Rəhman Həkimzadə, Bugün İnformasiya proqramı.